Bir daha sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Salam proqramı efirdədir. Dünən Rusiya cəmiyyətində nağıllar aləminə səyahət adı altında şov müsabiqə keçirilir. Müsabiqədə balaca manikenlər az yaşlı model ustalarının nağıl qəhrəmanları üçün tərtib etdikləri kostyumları nümayiş etdiriblər. Azərbaycanda başlayan Rusiya mədəniyyət günlərini nəzərdən qaçıranlar üçün Show Biz xəbər yenidən efirdədir. Diqqətli olun ki, Show Biznes aləmindən xəbərdar olasınız. Belə ki, müğənni Zöhrə Abdullayeva Almaniyada yaşayan Azərbaycanlı ilə ailə həyatı qurmaqdan imtina edib. Konsertin Daşan ifasında gözəl bir mahnını eşitdik. Sən getsən, sizə xatırladım ki, bu mahnının bəstəkarı Eldar Mansırovdur. Və Eldar Mansırov bugün studiyamızın qonağıdır. Xoş gəlmişsiniz Eldar müəllim. Sabahınız xeyir. Şadıq sizi sizdəmizdə gördüyünüz üçün necəsiz? Səhər-səhər abisini adam yuxudan uyananda özüm ki, burası yaxşı hiss edir. Səhər-səhər durmuşam, bu boyda prospektlərim orada su gəlmir. Qalmışıq saqqalda. Problem. Baxanlar deyəcək ki, Vahabi diyor sənə də, belə bir şey. Problemlər hər yerdə var, Eldar müəllim. Yaradıcılıq işləri necə gedir? Hansı müğənnilərlə işləyirsiniz siz? Yaradıcılıq işləri, şikayətim yoxdur, yəni yaradıcılığa. Yaradıcılıq həmişə sabitdir məndə. Yəni sizin müvəffəqiyyətləriniz, nailiyyətləriniz göz qabağındadır, biz görürük onları. Yox, müvəffəqiyyət, nailiyyətim yox. Mən məsələn yaradıcılıqda sabitliyi nəyə edirəm? Yəni ki, həm görürsən ki, yaxşı bir şey alınır, görürsən ki, pis şey alınır. Yəni ki, o kardiograma deyilincə yuxarı qalxır, yəni o verəlisi bir şey. Yəni o sabitliyidir. Bir də var ki, tibbədiz xəttdir, o ölümdür o. O verəlisi. Ümumiyyətlə yaxşıdır. Ümumiyyətlə, mən heç bir şeydə şikayətdən adam deyiləm. Yəni, mühitə alışardım o. Eldar müəllim, dünən biz fikirləşəndə ki, sizi qonaq çağıracaq. Təbii ki, sizin kasetlərinizə biz baxdıq, yəni mahnılara, müğənnilərə, yəni motivlərə mahnılarda. Orada görürəm ki, profesionallar da çoxdur sizin mahnılar və tanınmayan müğənnilər də var. Yəni, az yaşlı, təzə oxumağa başlayanlar da var, yəni onlarla da işləyirsiniz. Kimlərlə sizə asandır işləmək? Yəni, onları siz seçirsiniz, onlar gəlirlər, sizə deyirlər ki, Eldar müəllim, xarş edir bizim üçün bir mahnı yazasın. Bakar, o beləkdən bir balaca çıxmış böyüklər, yəni o uşaqlardan, laf belə yaşlı adamlara qədər, yəni hamısı ilə. Baxır ki, kimdir içində, məsələn, var, profesionalı var, məsələn, həvəskar müğənnilərində.
Yani gəlirlər oxumaq istəyirlər, bir bazı sesi imkanı var məsələn, onlarla işləyirəm. Biliyorsan ki, sesi məsələn, sən deyəri bir şey yoxdur, bu adam ürəyi istəyir. Yani onun üçün de onu xətirə deyirəm, yazıram onun üçün. Amma ki, indi belə baxanda, kimi məsələn efirə çıxarmaq, kimi üçün məsələn nəsə belə ciddi bir şey eləmi, o başqa şeydir. Yani mən deməli müğənnilərim üçün de belə bir sözümüz kimlərdir, hamısı məsələn belə... Mesela Cavandu var budur, sonra Ağada Daşdu, Flora Xanımdu, Brilliant Xanımdu, Agündu, Rəhəngiz Allah verdi vardı. Dedim, mənim görürüm disklerden gelmişsiniz. Yadınızda bir müddət əvvəl, deməli, restoranların birinde mətbuat konferansı keçirildi. Bu piratçılığa karşı assosiasiya yaranıb, yəni Cavanşir Quliyev təşkil etmiş, səhv eləmirəm, müəllif hüquqları agentliyi ilə birlikdə. Yok, Cavanşir Quliyev təşkil eləməmişdi bu şeyi. Bu, deməli, bu piratçılığa karşı, deməli, belə bir, belə deyək ki, komitə var. Yeni yaradılır. Aksındır onun, deməli, yaradısı. Bir yandan yaxşı bir şeydir bu, yəni bu, belə bir cəmiyyətin yaranması. Nu hansı harda baxır, hansı yerdə, hansı ölkədə məsələn. Siz də var idiniz orada. Yəni el dünyəncə gözünüz nə su işdi həmin danışıqlardan heç söhbət edə içmədi. Yəni ki onu heç başda qoşmadım bu işə. Yəni ki piratçılıq deyəndə düzdür, piratçılığa qarşı vuruşmaq lazımdır. Amma ki bu saat piratçılıq zat söhbəti deyil. Məsələn bu belə baxanda mən bunları deyirəm ki qanuna qalsa, gəl qanunlar işləsinlər ki, bu qanunlara əsasən bu piratçılıqları, məsələn, piratları şey eləsinlər, cəzalandırsınlar. Qanun işləməyəndən sonra hansı cəzadan gedir söhbət, hansı produksiyaya məhv eləməkdən gedir? Bəs sizi zəng edib dəvət eləyəndə həmin mətbuat konferansına, siz fikirlərinizi demişdiniz öz kolleqalarınıza? Tamam, əgər diqqətlə verəndi, branşçilərdir, mənə tanıyanlar tanıyır. Yəni, bu söhbətləri yəni, birinci başlayanlardan biri mən olmuşam. Yəni, burada ayrıntılı, həm bu studiyada dəfələrlə mənə çəkiblər, həm bu piratçılara qarşı, həm bu qanunları işləmədiyi, müəllif hüquqları işləmədiyi qanunlar haqqında danışmışam. Amma heç hələ 4-5 il bundan qabağdan mutlanacaq. Mənim dediklərim sözlü qalır. Ona görə o energiyanı, boş-boş söhbətləri yox. Mən elə gəlir oturur muzikama həsr eləsəm, ondan yaxşı şey yoxdur. Eldar, mənim artıq studiyamızda telefon zəngi var. Biz sizi eşidirik. Alo? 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 Buyurun, biz sizi eşidirik. Özünüzü təqdim edin. Ay, sabahınız xeyir. Ay, bu haqdan gəldi çıxdı. Eldar, sən elə bilirsən ki, mən yatıram. Yox, mən hamısını bilirəm. Cavan Zeynallıdır. Açan çıxırsan, maşallah, baxıram sənə televizordan belə, elə necə deyirlər, ləzzətlə baxıram. Çünki sən, maşallah, söhbətin elə şirin söhbətlərdir, maşallah, özdə musiqidən danışırsan. Cavan müəllim. Mən də sənə buradan baxıram, bax, bizim o təzə kasetdən. Hə, bu təzə kasetdir, səni də təbrik edirəm, özümü də təbrik edirəm. Onu nə istəyərdim mən, evdə, əzizim, sən bilirsən ki, sən bizim cancıgərimizsən. Mən elə istəyərdim ki, məsələn, hamısı bilirlər ki, o sən qoca qartal yazmışsan, o mahnı çox, necə deyirlər, öz yerini tutub və maşallah küçədə mümkün getmək olmayır. Yəni, uşaqlar 5 il, 7 il, kim o məktəblərdə oxuyur, hamısı deyirlər, ay salam, qoca qartal, qoca qartal. Əcəb şeydir, mahnını yazsam, mən qacı qartal olansan, hə? Mən istəyərdim ki, sən mənə üçün bir təzə mahnı yazasan, Cavan Qartal, çünki sən bilirsən, mən Cavan Zeynallıyam. Həmişə Cavan Qartal. Sağ olun, sağ olun. Mən elə gəlir ki, sənə üçün laf belə Südəmar Qartal da yazsam, yaxşı olar. Cavan müəllim. Əla, əla. Cavan müəllim, siz hər gün baxırsınız bizim efirə? Bilirsiniz, elə olur ki, mən səhər tez duranam. Ona görə mən həmişə ANS-i tuturam əvvəldən, çünki bilirəm ki, axırıncı hamısı xəbərlər birinci ANS deyir, özdə düzünü deyir. Ona görə mən çox sevirəm ANS-i və sizə can sağlığı, bütün kollektiva, necə deyirlər. Həmişə baxıram ANS-i, çünki sizdə çox maraqlı verilişlər səhər-səhər başlayır.
Çox sağ olun Cavan müəllim. Yaxşı, biz çox sevindik ki siz bizə tamaşa edirsiniz. Bizim də qalın, çünki sizin adını çəkdiyiniz Qoca Qartal klipi Eldar Mansurovun yazdığı birazdan göstəriləcək. Bizimlə qalın. Çox sağ olun zəng elədiyinizə görə. Cavan, bir daha da şey deyim sənə ki, indi buradan verişdən çıxıb gəlirəm sizə Cavan Qartalı yazmağa. Allah qorusa. İndi bizim profesional, gözəl müğənnimizlə danışdıq. Eldar müəllim, sizin bu ulduz sözünə münasibətiniz necədir bu məfhuma? İndi ulduzlar, konsert proqramları hazırlanır, ulduz yağışları gedirsən, görürsən ki, heç üzünü görmədiyin adamlar səhnəyə çıxırlar. Hamısı da ulduzdur. Hamısı da ulduz yağışı proqramın adı. Yaxşı, əgər qısa yerindən duran ulduzsa, amma doğruda həqiqətən böyük sənətkardır. Onda onlar planet gəlib çıxırlar da. Mən valla dəfələrlə demişəm, qəzetlədə yazmışam, bu, məsələn, harada canlı çıxışımda olub. Bu, məsələn, bərə baxanda bu radiodur, radio işçilərdir, qəzet işçilərdir, yəni o jurnalistlər zətlər, yəni sizə deyəməsin, məsələn, o səbət, yəni o televiziyalar zətlər, bunların hamısına estradamızın ulduzu, estradamızın, valla bu ulduzlar heç bir əcərdən oyunu bir adamı tanımır. Nəyin ulduzlardır bunlar? Ulduz bilsən kimdir? Mən açıb, oturmuşuq Azərbaycanda. Azərbaycan bu boyda, kəsa kimi yerdə o boyda, planetdə, yer kürəsində. 7 milyon harisi var. İndi deyirik, biz də siviliz olmalıyıq, biz də bir sivilizasiyayı, belə bir şey olmalıyıq. Biz oturmuşuq burada, Madonna'nın tarihimizdə, bilirik ki, Madonna ulduzdur, Michael Jackson ulduzdur. Yəni, Afrikada bir tənə aparigen o da bilir, Avstraliyadakı da bilir, Severn Akiyandakı da bilir. Hamı bilirlər ki, bunlar ulduzlardır. Bizim ulduzlar, bir saat gözləyirəm, elementar Allahım, nə deyirəm, Singapuruna gedir, ya da Malayziyadan, Hindistana gedir ki, məsələn, filankəs tarihsən deyəcək, utanmıram. Və sizin üçün Azərbaycanda qeyri-adi səs, yəni gələcəyini böyük gördüyünüz cavan müğənnilərin səsindən hansıdır sizin üçün qeyri-adi səs bu dəqiqə Azərbaycanda? Qeyri-adi səs Azərbaycanda bugün onu təkmək hamı bilir ki, Alim Qasımovdu. Yəni, Alim Qasımov bərabər bu saat elə bir səs yoxdur, yəni. Bizim xalq musiqisini deyəndə, mən xalq musiqisini bölmürəm onu oxumağa, çünki alim həm vaxtı ikən popülər musiqi, estrada musiqisində də özünü sınayıb, həm xanəndə də, hər cürə oxuyur bu adam. Yəni, bunu da səsi uzun məsələdir. Bizdə Azərbaycanda var səsdir, məsələn, qeyb mənim üçün o vaxtda Akif İslamzadənin səsi idi. Yəni, belə bir şey. İndikilər belə, Abıqdanın səslərində adıdır. Söhbətimizə də davam edəcək. Eldar müəllim, bəlkə Cavan Zeynalın ifasında Qoca Qartal klipinə baxaq. Bəlkə nə üçün söz vermiş ona vergiləndə. Əziz tamaşaçılar, indi isə Cavan Zeynalın ifasında Qoca Qartal klipinə baxacaq. Sonra söhbətimizə davam edəcək. Bizdən ayrılmayın. Səndə gözüm qaldı Sönmüş gözüm tək alışan Deyilməmiş sözüm qaldı Bəxtə bəxtdir bu zəmanə Bəzən gətirmir naxışı Nə yazılır qismətinə Bilmək olmur nədir yaxşı Düşmüsən qara borana Gördün yaxşını yamanı Ay aman, həyat deyilən bir ana Dəyişmə gəl öz dünyanı Mərdi azdır Qartalları aldadırlar
yalancılar pazarında. Ay aman serçelerden utanırlar. Geldi ömrüm yetkin çağı, indi bildiğin hayat neydi? Senden gerek kuşlar şahı, mağrurluğu öğreneydi. Dağlar kimi gayretlisen, müdriksen koca kartalım. Ay aman sen göylerin ümidisen, insanlardan etibarlı. Değişme gel öz dünyanı. Dağlar kimi gayretlisen, müdriksen koca kartalın. Ay aman sen göylerin ümidisen, insanlardan etibarlı. Tamaşaçılar, bir daha sabahınız xeyir olsun. Xatırladıram ki, studiyamızın qonağı bizim sevimli bəstəkarımız Eldar Mansırovdur. Eldar müəllim, indi hansı sənət adamlarına siz yaxınlıq edirsiniz? Kimlərlə işləyirsiniz? Kimlərlə yaradıcı işləyirsiniz? Mən baxanda çox adamla işləyirəm. Bu, ən belə yaxın, deyəndə ki, mənim yaxın dostlarım bu sənətdə və onlar üçün belə doğrudan əlimdən gələn çalışıram, eləyim. Yəni, əlimdən gəlməyə də çalışıram eləyəm. Bu, deməli, bayaq səsini eşitdiyimiz Cavan Zeynalıdır. Bizim gözəl müğənnilərimiz Flora Kərimovadır, Rəngiz Allahverdiyevadır. Yəni, bunlar da sənətdə mən daha çox bağlayam. Yəni ki, bunlar mənim belə baxanda tonla musiqimi oxuyublar. Həm də ki, insan kimi də yəni, aramızda çox yaxşı münasibətlər var. Belə baxanda, məsələn, bu müğənnilik sənətindədir, amma deməli, son vaxtlar aktorlarla da başlamışam işləməyə. Yəni, bu aktorların içində bu yaxınlarda klip ilə çəkildi, Abada çıxdı, Firəngiz Mütəllimovadır, o ilə indi işləyirik, belə görək, nə alınacaq indi. Yəni, bir mahnı çıxartmışıq tamaşaçılara və göstərmişik, indi obur mahnıları da istəyirik, indi hazırlığa çıxardı, amma belə. Eldar müəllim, siz ilhamı nədən alırsınız? Əşi, bu sualı sənə də veriblər. Hər dəfə də cavab vermişəm. Mən sizə verməmişəm bu sualı. Hə, siz də... Nəvərlə, haradasa oralardan gəlir də. Yəni ki, nastroyeni olmalıdır. Nastroyeni ya yaxşı olmalıdır, ya pis olmalıdır belə. Boşluq olanda heç nə alınmır. Bunu daha çox belə baxanda... Pis nastroyeni olanda yaxşı musikalar orada hələ bir ki, kilo ilə gəlirlər. Sizin yaradıcılığınızda bir qəribəlik də var. Ümumiyyətlə, mahnıları eşidəndə, hər hansı bəstəkarın mahnılarını eşidəndə təxmin eləmək olur ki, bu mahnılar kimindir. Amma Eldar Mansırın mahnıları bir-birindən tam fərqlənir. Yəni, bir mahnıya qulaq asanda o birisi mahnı tamam ayrı yazılır. Yəni, xəttini tutmaq olmur Eldar Mansırın. Hər dəfə nəsə yenilik gözlənilir. O da deyim ki, o da hamısı nastroyeni də əmələ gəlir. Yəni, gör, hər dəfə, hər mahnı deməli, insanın, hər bir nastroyenisinin bir anıdır. Nastroyen nə deyirlər Azərbaycanca? Əhval-ruhiyyə. Hə, mənim məsələn, o əhval-ruhiyyələrimə gəlib çıxır bu. Yəni, müxtəlif vaxtlarda, müxtəlif, hərəsi bir momentdə gəlib. Görürsən, hamısı, bir 10 dənə mahnı, hamısı qəmgindir, lirikdir. Hamısı yaxşı. Amma hamısı da bir-birinə ayrılır, nəyə görə?
Orada Nasriye biraz yaxşıydı, bura biraz püslü bizim. Ama mesela lan zibildi Nasriye, mesela öyle bir şey yazmışam, mesela aldım. Yani o momentleri tutmak lazımdı. Mən ilk dəfə ki istəyirəm sizin bu cavabınızdan sonra Eldar müəllim, deməli müsahibimə həmişə yaxşı nastroyeni arzulamayım. Mən istəyirəm ki sizə Allah acı verməsin, amma nastroyeniniz yaxşı olsun. Yəni mahnı yazmaq üçün olsun. Hə, mahnı yazmaq üçün olsun ki bütün yəni tərzdə mahnılar sizdən biz gələcəkdə də eşidək, gələcəkdə də görək. Eldar müəllimə çox təəssüf edirəm, bizim efir vaxtınız artıq başa çatdı. Yəni sən indi başlamışdır. Həmişə belədir, yəni efir necə getdiyi adam bilmir efirdə. Ona görə də mən sizə bir daha təşəkkürümü bildirirəm səhər tezdən dəvətimizi qəbul elədiyiniz, efirimizə gəldiyiniz üçün. Əziz tamaşaçılar, studiyamızın qonağı sevimli bəstəkarımız Eldar Mansurov idi. Verilişimiz isə başa çatmasına hələ bir neçə dəqiqə var. Yəqin ki, mən sizinlə bir də görüşəcəm.